Sağlamlıq Xamhsəsi layihəsi çərçivəsində Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Ağdam rayonunda olmuşdur. İnşallah, çox ildən sonra bir daha Ağdam məktəbində da olacağıq. İnşallah. Birlə birlikdə. İnşallah. Ümumdünya Səhiyyə Təşkilatı BMT-nin Mərkəzi Fövqəladə Hallara Qarşı Mübarizə Fondunun dəstəyi ilə Münəqişənin təsirinə məruz qalmış 5 rayonda zəruri səhiyyə xidmətlərinə əl çatanlıq artırmaq üçün Sağlamlıq Xamhsəsi layihəsini həyata keçirir. Füzuli, Ağçəbədi, Ağdam, Bərdə, Tərtər rayonlarını əhatə edən bu layihənin məqsədi təxminən 650 min əhalisi olan bir bölgədə münaqişənin və COVID-19-un təsirini səhiyyə üzərində yükünü minimuma endirmək və psixososial dəstək verməkdir. Layihənin əsas məqsədi ucdar bölgələrdə səhiyyə xidmətlərinə əl çatanlığı artırmaq, psixoloq və tibbi səyyar qrupları cəlb edərək əhaliyə psixi sağlamlıq və psixososial dəstək vermək, Ağdam, Bərdə, Tərtər, Ağcaqbədi və Füzuli rayonunun seçilmiş 25 məntəqəsində 5 tibbi səyyar komanda vasitəsilə zəruri səhiyyə xidmətlərini göstərmək, yerli tibb işçilərinin bilik və bacarıqlarının təlimlər vasitəsilə artırılması. Layihə çərçivəsində Ağdam rayon mərkəzi xəstəxanasına tibbi avadanlıqlar və dərman vasitələri təqdim edilib. Tədbirdə Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsanov, Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Handi Harmancı, Azərbaycan Respublikası Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, təbib və digər qurumların nümayəndələri iştirak edib. Nurlan Əvəzli, Reyhanə Cəsalətqızı, Ramin Bəhman, Ağdam TV.